Kolumbiyada baş verən kiçik təyyarə qəzası nəticəsində məşhur müğənni Yeysan Ximenes də daxil olmaqla 6 nəfər həyatını itirib. Boyaca inzibati bölgəsində yerləşən Paipadan Medellinə uçan təyyarə havaya qalxdıqdan qısa müddət sonra qəzaya uğrayıb. Konsert vermək üçün Medellində olan 35 yaşlı sənətçinin ölümü ölkədə böyük kədərə səbəb olub. Məlumata görə müğənni qəzadan təxminən 20 gün əvvəl qatıldığı televiziya proqramında təyyarə qəzaları ilə bağlı dəfələrlə narahat edici yuxular gördüyünü bildirib. 3 dəfə yuxuda təyyarə qəzası gördüm. Pilotun yanına gedib təyyarəni çevirməsini xahiş edirdim. Pilot isə mənə yaxşı ki xəbər verdin, nəsə səhv gedirdi deyirdi. Yuxularımdan birində isə öldüyümüzü və bu hadisənin xəbərlərdə yayımlandığını görmüşdüm. Qeyd edilək ki, 1991-ci ildə Caldas inzibati bölgəsinin Manzanares şəhərində anadan olan Yeysan Ximenes, Aventurero, Vete və Mi Venganza kimi hit mahnıları ilə son illərdə Kolumbiyanın ən məşhur və ən çox dinlənilən sənətçilərindən biri kimi tanınırdı.